Vegetarianlıq, ətdən imtina və az ət yemək insanlarda beyin-qan dövranının pozulmasına və insulta səbəb ola bilər. Oxford Universitetinin alimləri 50 min insan üzərində apardıqları 18 illik tədqiqat zamanı bu nəticəyə gəlib. Həmçinin ət yeməyənlərdə ürək-damar xəstəlikləri riski az olur. Buna görə də həkimlər çox ət yeyənlərə məsləhət görür ki, gündəlik normanı 90-100 qramdan keçməsin. Eyni zamanda ət qəbulunu tam kəsməyi də məsləhət görmür.